Salam aleyküm. Sizə İdman Azərbaycanın Biskod necə yazılı göstereceğim. İctimai tarzda futbol yeri Biskod yazılımının açıqdır. Bördə videoda göstermişim hansı knopka ile Bis menüye girilir. O knopkaya basırıq, Bis menü açılır. Bis menü açıldıqdan sonra yani qabaqdan yazdığım için hazırdır. Bak, bu Bis menüdür. A, B, C'den C'ye düşürük. Yani aşağı knopkana basaraq. Oradan sonra 34-53-45-CC 34-53-45-CC yazırıq. Yani bu kadar hasanlıktır. Hərflər yazmaq üçün də sadəcə aşağı yuxarı eləyərək istənilən hərfin üzərinə qoyuruq. Yəni harazda C-nin üzərindədir. 2 dəfə ortağını basıram. Yəni CC yazılır. Ya da D olsa D 2 dəfə basırsanız harazda biz kod belə olduğu üçün İdman Azərbaycanda bu hərflərdən istifadə edirik. Tam yazdıqdan sonra yəni aşağı knopkanı basırıq, tam aşağı düşürük. Tam aşağı düşürük və TA yazılıb. TA-nın üzərinə qoyuruq, ortanı basırıq və şifrə açılır. Yəni bir dəqiqə göstərirəm. Ortanı basırıq, şifre hazırlır ve kanalıma abone olmanızı xahiş ederim.